ibadətin bir şəkli də Allah evində baş tutur. Yəni məscidlərdə. Məscidin daxili və zahiri görkəminin ibadətə heç bir təsiri yoxdur. Amma minarənin ucalığı dünyanın ən gözəl musiqisinin, azanın səsinin daha uzaqlara getməsinə səbəb olur. İndi sizə MDB məkanının ən hündür məscidindən söz açıram. Hansı ki, bu məscid Balakəndə yerləşir və 3 əsr yaşı var. Hal-hazırda mən MDB məkanının ən hündür minarəsindəyəm. Bəli, doğru eşitdiniz. Ən hündür minarə Balakəndə yerləşir və hündürlüyü tam 45 metrdir. Minarə 18-19-cu əsrlərdə İlyoslu Usta Məhəmməd tərəfindən dikilib. Tikinti materialı kimi kərpic, yumurta ağı və həngdən istifadə olunub. Günümüzə qədər öz dayanıqlığını itirməmiş minarənin diametri yerdə olan hissəsində 25 metr olsa da, yuxarı qalxdıqca ensizləşən bir form aldığı görünür. 127 pilləkəndən ibarət olan minarənin tikintisini aparan Məhəmməd Usta, minarənin 35-ci metrliyində tikinti apararkən oradan yıxılır və ölür. Bir neçə vaxt yarımçıq qalan minarənin tikintisini isə ustanın şagirdi davam etdirir və tamamlayır. Hal-hazırda da minarəyə bir mismar vurmaq istədiyimizdə, yəni o mismar ora getmir, qatlanır, yəni vura bilmirik. Yəni çox güclü, çox möhkəm bir abidədir. Dövlət tərəfindən bir abidə kimi qorunan minarəli məscidə bu günümüzdə də xeyli maraq var. Gördüyünüz kimi hal-hazırda xalq bura gələrək öz ibadətlərini edirlər. Balakən sakinləri də bu qədim məsciddə ibadət üçün yaradılan şəraitdən razılıqlarını bildirirlər. Qeyd edək ki, Azərbaycanın ən hündür minarəli məscidini dünyanın bir çox ölkələrindən görməyə gələnlər var. İlkin Piranov, Mübariz Məmmədov, Space Balakən.